Jingle bells, jingle bells, jingle all the way. Oh, what fun it is to ride one horse open sleigh. Hey, salam aziz Adpu TV izleyicileri. Her birinizi hoş gördük. Bugün de Ya Danış Ya Keç layihəsinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bugün yeni ildən bir neçə gün öncə Adpu tələbələrinə Ya Danış Ya Keç deyəcəyik. Getdik. Salam. Salam. Ya Danış Ya Keç. Danışaq. 2023 xatirənizdə hansı maraqlı hadisə ilə yadda qaldı universitetlə bağlı? Universitetdə keçirilən bir sıra tədbirlər və burada keçirilən bəzi təşkilatlar nəticəsində bizim bu universitetdə bəzi fəallıqlarımız artdı və burada bir sıra tələbələri və müəllimləri yaxından tanımamıza şərait yaratdı. Yəni bu da bizim sosial həyatımızda bir sıra dəyişikliklərə yol açdı və bu dəyişikliklər pis mənada deyil, bəli, çox yaxşı mənada dəyişiklik yaratdı. Yəni biz də bundan çox məmnunuq. 50% yaxşı, 50% pis. Buna görə ki, həyatımda olan bəzi problemlər, yəni çox mənfiyə qaçmaq istəmirəm, amma onlar da yəni mənfi təsir göstərdi mənə, amma əsasən yaxşı keçdi. Özümü inkişaf etdirdiyim bir oldu, yəni. 2023-də universitetlə bağlı yaxşı xatirəm yoxdur, amma zərbəsi olmağım bəlkə. Olar, zərbəsi olmağım. İnşallah əlaçı dolarsınız. Sağ ol. Bəs 2023 ümumiyyətlə həyatınızda nə kimi iz bıraxıb? 2023, 2023-də yoxdur, 22-də bir sənə var. 23-də Qalatasaray Çempionlar Liqasına vəsiqə qazanan biraz o yaxşı idi. Bir də qardaşımın toyu olub, o yaxşı xatirə. Təbriklər. Sağ ol, sağ ol. Spol sevən oğlandı. Biraz. Hansı takımı tutursunuz? Qalatasaray. Ooo. Bəlli olmadı deməyimlə. Bəlli. 2023-cü il çox bərəkətli, xeyirli. Gözəl bir il oldu mənim üçün. Çünki həm arzularım yerinə yetdi. Bu universiteti qazanmaq mənim çox böyük arzum idi. Yerinə yetdi. Çox şad oldum, sevindim. İnşallah hamının, bütün insanların arzuları yerinə yetər. Gözəl, xoş, firavan ömür yaşayarlar hamı. Bu arada universitetə girdiyiniz üçün təbriklər. Sağ olun, çox sağ olun. Bəs ümumiyyətlə 2023-cü ildə universitetlə bağlı hansı maraqlı xatirəniz var? 2023-cü ildə universitetlə mən məsəl üçün bəzən deyirdim ki, bəlkə də universitet çətin bir yerdir belə, amma gələndən sonra oxuduqca gördüm ki, çox gözəldir, yaxşı qiymətlərlə oxuyuram. Məncə hamıya belə başqa-başqa işlərlə məşğul olmayıb təhsilə yiyələnməyini çox arzu edərdim. 2023-ü məndə bıraxdığınız bu çox dərin izlər bıraxıbdı. Ən önəmlisi də universitetə qəbul olmaq və burada qısa müddətdə də olsa gözəl şeylər yaşamaq, gözəl dostluqlar qurmaq. Bəs sizcə? Məndə biraz qarışıq olub. Yəni, hamı kimi, abituriyentlər kimi imtahanlar, sonra da universitet həyatı belə. Bəs ümumiyyətlə, bu qısa müddətdə universitetlə bağlı nə kimi maraqlı xatirəniz var? Nə kimi maraqlı xatirəmiz var? Elə birinci kurs olduğumuzda yaşadığımız hər an bizə maraqlı gəlir. Amma mənə də ən maraqlısı ilk dərs günümüz olar da bizim üçün ilk dərs günü. Bəs sizdən? Dərslərimizin çoxluğu, sonra yeni ortam, yeni dostlar, müəllimlər falan biraz yəni ağır da olsa maraqlı idi. Sevdiniz universitetimizi? Əlbəttə. İlk girdiyim andan bəri. Universitetlə bağlı maraqlı xatirələr çox oldu. Məsələn, burada dərliyəzdə iştirak, sonra orada tədbirdə iştiraklar olmuşdu. O cümlədən qəzetlərdə şeirlərin çap olunması ilə bağlı. Amma ən çox mənə maraqlı gələn, həm də məndə iz bıraxan o oldu ki, orada çıxış elədiyimiz, bizim əvvəlki universitetimizin məzunu olan Əli bəylə də olan çıxışımız orada ana əsgər obrazı oldu. Ən çox o oldu. Bəs ümumiyyətcə, 2023 sizdə nə kimi iz bıraxıb? 2023-cü il ən böyük izlərindən biri o oldu ki, universitetə qəbul olmaq, ən böyük iz bəlkə də elə o ola bilərdi. Universitetə qəbul cavabının alınması elə ən böyük o olar. Deyəsən, bugünkü qonaqlarımız hamısı birinci kursdur, hə, Canəli? 2023 axırıncı kursumuzun son illəri olduğu üçün məncə daha maraqlı oldu ki, dördüncü kursu tam olaraqdan 2023-də yaşadıq. Üzülürsünüz, sevinirsiniz? Üzülürəm təbii ki, niyə sevinim? Çünki dördüncü ildir və müvafiq müəyyən xatirələrimiz var ki, onların hər birini yaşamışıq və insan bir anlıq hiss edir ki, artıq gedir. Axırıncı dəfə COVID dövründə belə olmuşdum, amma COVID dövründə sevinmişdim məktəbi qutaranda, çünki çox gedmişdik hazırlıqlara falan, ona görə biraz çox vəziyyət bir şeydi onda. Bəs ümumiyyətcə, 2023-də nə kimi həyatınızda izlər qaldı? 2023 daha çox ümumi iş cəhətdən çox, yəni özüm kariyeram cəhətdən daha çox yadda qaldı, belə deyim. Nə kimi kariyeranız var?
Var da bir yaxşı şeyler. Universitet nəzdində? Universitet nəzdində təbii ki, təşkilatlar və s. 2023-lə bağlı universitetdə başıma ən gələn yaxşı şey Səba müəllimdir. Bu gün ona hədiyə vermişəm, biraz sevindi. Mənə də qucaqladı, o ən yaxşı xatirəm odur. Bu arada Səba müəllim əla müəllimdir. Bəs ümumiyyətcə 2023 sizin xatirənizdə nə kimiz buraxdı? Pis hisslər var, danışmaq istəmirəm, çox pis hisslər var. Şalkələr, yaralıyam dəymə, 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 könlümün budağı dəymə. Tamam, yarasına dəyməyək. Bəs dekabrın son günü bizə tutub üzünü, dedi ürək sözünü, sizə dedi. Nə dedi? Dedi ki, yıxılmışsansa qalx, təkrar başla. Hər zaman əzimli? Bəli, hər zaman əzimli, hər zaman ayaqda. Heç kimin yəni, yanında əzilmək olmaz, belə dedi. İmtihanlar gəlir, hazırlaşmaq lazımdır. Patlayacaqsınız? Yox, heç. Girişlərim azdır. Yeni il gəldi. Yeni il gəldi, bəli. Səbət suyum salı da gəldi ondan bərabər qalxdığımıza. Yeni ilimiz, yəni imtihanlarımızda. Bir də dedi ki, bizə ən önəmlisi, məncə bütün birinci kurslar dedi ki, inanan, çalışan, hər kəs bacarır. 2023-cə mənə bacardığım bir olaraq yadımda qaldı. Məncə dedi ki, oxumaq çox gözəl şeydir. Heç nə problemə çevirmək, dərdə çevirmək olmaz. Təki oxuyub, heç nə ümidi üzməmək, daima yüksəkləri, irəlini görmək çox gözəl şeydir. Hamı arzusuna nail olar o zaman. İmtihanlar yaxşı keçsin və əlaçılığım yerində qalsın, yəni sabit qalsın, başqa bir şey istəmirəm. Canəli gəlir. Canəli kimdir? Kameraman. Kameraman Əliyə. Dekabrın son günü bizə tutub üzünü, dedi ürək sözünü, sizə dedi. İmtihanlardan yaxşı keçin. Çox sağ olun. Dəyməz, xoşdur. Ki, imtihanlar gəlir, oxuyun, hazırlaşın, gələcəkdən 4-cü qutarı praktika keçirsiniz, çıxın gedin evinizə, işinizə, biz də qutaraq canımız tutarsın sizlə. Fransızlar olaraq, yəni buradan bütün bu kanalın izləyicilərinə öz təşəkkürümü və sağ olumu bildirirəm, minnətdaram. Fransızca sağ olaşaq. Ağ ev uğaq. Sağ olun.